Hə. Əziz müştərilər, İlqar Mebel olaraq sizə bu gün membran olan vitrimizi təqdim edirik. Bu bizim membrandan olan vitrimizi dərinliyi yenə də 60 sm olaraq açıq qapıların eyni dərinliyi, siyirmələri yandan bağlanan deyil, altdan bağlanandır. Öz materialından olan bir şeydir. Eynən də qapıları vakuum, gözlükən vakuum pətələrdir. Görürsünüz. Qapılarımız, üst şkaflarımızın dərinliyi 35 sm, qapaqlarla birlikdə 37 sm-dan olur. Belə böyük şkaflarımız. Əlbəttə ki, yuxarıda əlim çatmır, bunu asta-asta açılır ki, çünki şüşəsini təzə vurmuşuq. Bu da bizim gizli bir aspiratorumuzun yeri. Burada da xalalı üst şkafın eyni də həmin qədər dərinliyi 60 sm, iki böyük polkası ilə. Xeyirli olsun, can sağlığı ilə. Belə.